Hörmətli izləyicilər, Azpetrola yaxın ərazidə həyət evi satılır. 4 tərəfdən yolu var. Gördüyünüz bu küçədir. Bu tərəfi də yoldur. Qarşı tərəf də yoldur. Gözəl bir yerdə yerləşir. Gördüyünüz bu 2 mərtəbəli evdir. Təmirli bir evdir. Tam 2 mərtəbəlidir. Azpetrolun yaxınlığında yerləşir. Bura evin həyət hissəsidir. Həyətində böyük bir navesi var. Tam təmirli, əşyalı bir evdir. Qazı, suyu, işığı, interneti yaşayışlı bir evdir. Baxa bilərsiniz. Evin qarşısında deməli böyük bir navesi var. Yayda oturmaq üçün yeri var. Bura letni kuxnası var. Yayda oturmaq üçün. İki dənə su çəni var. Özün adeni artizan suyu var evin. Burada meyvə ağaclarıdır həyətdə. Torpağı arısa 7 sot yarımdan biraz artıqdır. Keçirik evin içərisinə. Bura giriş hissəsidir evin. Girişidir. Tam təmirli bir evdir. Bura girişidir evin. Pol istipoldur hər tərəfi. İstipoldur. Patolog ekrandır. Buradan ikinci mərtəbənin çıxışıdır. Gördüyünüz bütün əşyalar qiymətə daxildir, evdə qalacaq. Bura zal hissəsidir, birinci mərtəbənin zalıdır. Mebellər demək olar istifadə olunmayıbdır. Buradan keçdik. Burada mətbəxidir. Xolodilnikidir, yenidir. Mətbəx mebeli hamısı yenidir. Gördüyünüz bütün mebellər qiymətə daxildir, qalacaq evdə. Paltar yanıdır, qab yanıdır, hamısı var. Pol hər tərəf istipoldur. Buradan keçdik. Buradan keçdik. Birinci mərtəbədə olan isparnisidir, yataq otağı. Bura birinci mərtəbənin yataq otağıdır. Tam təmirlidir. Yəni əlavə evdən heç nə götürülməyəcək. Hər şey qiymətə daxildir. Hazır evdir, yəni gir yaşa evdir. Bura birinci mərtəbədə olan bir isparnisi var. Keçirik ikinci mərtəbəyə. Buradan keçdik. İkinci mərtəbəyə daxil oluruq. İkinci mərtəbəsi. Bura ikinci mərtəbəsidir. Bura foyesidir. Buradan keçdik. Bir isparni buradadır. Yataq otağı. Bütün otaqları genişdir, işıqlıdır, hündürdür tavanı. Keçirik. İkinci otaqdır burada. Buradan keçdik. Üçüncü otaq buradadır. Patoloqun hündürlüyü deməli harasa 3,40-dan hündürdür. 3,60-a qədər var hündürlüyü. Bura bir spalnisi. İkinci spalni buradadır. Buradan keçdik. Bura üçüncü spalnisidir. Yataq otağı. Bu da balkonu. İkinci mərtəbənin. İkinci mərtəbənin balkonudur. Buradan keçirik. Həm birinci mərtəbə, həm ikinci mərtəbədə sanitar qovşağı var. Burada istip oldu. Burada ikinci mərtəbənin sanuzelidir. Hamamı. Buradan keçdik. Burada terası var. Böyük bir terası var. Belə dağ panoramalı gözəl bir yerdir. Yayda oturmaq üçün yeri var. Böyük bir terasdır. Buradan dağları seyr etmək olur. Tam təmirli bir evdir, 2 mərtəbəlidir. Burada həyətində də ayaq yolusu var, tualeti var. İkinci mərtəbənin terasıdır. Möhkəm tikilən bir evdir. Küt barıdır barısı. Keçirik birinci mərtəbəyə. Bura birinci mərtəbə. Gördüyünüz bu ev satılır. Torpağı hardasa 8 sota yaxın torpağı var. Əşyalar hamısı qiymətə daxildir. Bura birinci mərtəbədə olan sanuzelidir. Bura əl üsyanıdır. Burada tam təmirlidir. Hamam, tualet ayrı-ayrı ayrıdır. Ayrı-ayrılıqdadır. Burada kombi sistemidir, katernisi. Paltar yuyanı. Hər şey evin içindədir. Gördüyünüz bu ev satılır. Qiymət videonun altında qeyd olunacaq. Sənədləri tam qaydasındadır, kupçalıdır. Start qiyməti 190 min manata təklif edilir. Real alıcı qiymətdə endirim olacaq. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.